Mən Ağdamda yaşadığım gördüklərimdən ibarət bir rəvayət yazmış idim. Qulaq asıb dinləyənlər deyirdilər, yaxşı çıxıb bu rəvayət. Mən həmin bu rəvayətdə Ağdamda olub-olmuşlar haqda söhbət eləyirdim. Bildiyimdən, gördüyümdən, bilməyənə, görməyənə məlumatı olsun deyə söyləyirdim. Mənim qeyd etdiyim yerlər, mənim qeyd etdiyim anlar, mənim qeyd etdiyim kəslər Ağdamdakı bazar, dükan, Ağdamdakı qəhrəmanlar, qızıl səslər görənlərin, bilənlərin tərəfindən öz təsdiqin tapırdılar. Dediyim adət, ənənə, hadisələr, cərəyanlar öz məntiqin tapırdılar. Mən bir sözlə öz bildiyim qədər vəsf etmişdim səni, gözəl Ağdam. Uşaqlığımda gördüyüm qədər vəsf etmişdim səni, gözəl Ağdam. Mənə bəzən irad tuturdular, filan yeri niyə heç nəzərə almamısan? Filan kəsin igidliyin, filan kəsin etdiklərin rəvayətə salmamısan? Deyirdim, ay qadanalım, ay başına dönüm sənin. Ağdamlı illərdə yaşanmış keçmişim və dünənin, axı 15 yaşlı gəncin yaddaşının məhsuludur bu rəvayət. Gənc Ağdamlı balasının yaşadığı qısa bir həyat yoludur bu rəvayət. Nəysə, bunlar ötdü keçdi. Haqlı haqsız iradları bir kənara atmışam mən. Əsas budur, ağlım kəsəndən Ağdamdan yazmışam, yaratmışam mən. Dərdim mənim başqa şeydi, ay mənim həmyerlilərim. Bir yandan şükr eləyirəm, bir yandan var dərdim, sərim. Şəhidlərin qanı ilə, qazilərin canı ilə azad etdik torpaqları. Xarabaya çeviriblər yurdumuzu bu erməni alçaqları. Mən Ağdamı gedib gördüm, kaş o cürə görməyəydim. Vallah qalmayıb daş üstə daş, o cürə görməyəydim. Qol budaqlı ağacların yerlərində kollar qalıb. Nə bir hasar qalıb, nə bir səki, nə də yollar qalıb. 27 il cəmahat nə tər dözdü, nə tər bastı səbirlərin. Qayıtsaq da tapanmırıq yurdumuzda ölənlərin qəbirlərin. Yaşlı cavan çoxları dözmədi vətən həsrətinə. Bu erməni görəşənlər gəlsin Tanrı lənətinə. Öz evinin yerin çoxu gedib tapa bilmir Allah. Bir üzümüz gülür, o birisi üzümüz gülmür Allah. O boyda evləri söküb daşıyıblar daşlarını. Gör nə qədər anaların, balaların axıtdılar yaşlarını. Mən Ağdamda gördüyüm yerlərdən əsər yoxdur daha. Uşaqlıq illərimdə gəzdiyim şəhər yoxdur daha. Heç bir yerin, heç bir binanın qalmayıb işarəsi. Şükür yenə bir məscid qalıb bir qoşa minarəsi. Allah mənə qismət etdi, gedib orada qıldım namaz. İndən belə nə olar, Allah mənə ömür versin bir az. Nənəm babam namaz qıldığı məscidi gördüm şükür. Ağdamda bağ salım deyim ağacdan bar dərdim şükür. Mənim rəvayətdə bəhs etdiyim Ağdam olmasa da, həmənki Ağdamdan bir əsər əlamət qalmasa da, Ağdamı tam təsvir edən sakinlərin çoxu vardır. Deyilənlər, yazılanlar, çəkilənlər yadigardır. Ağdamlılar hamı bilir,
çox zəhmətkeş cəmahatdır. Şəxsən buna mən əminəm, mənim qəlbim çox rahatdır. İnşallah biz Ağdamı yenə qurub yaradarıq. Ağdam adın hər bir zaman yüksəklərdə yaşadarıq. Ağdam adın hər bir zaman yüksəklərdə yaşadarıq.